Axşamınız xeyir olsun. Axşamınız. Həftənin ən maraqlı məqamına gəlib çıxdıq. Cümə günü səs vermə. Bugün siz aranızdan birini uzaqlaşdıracaqsınız. Həm də sizə veto verildi. Yəqin ki, çox sevindiniz buna görə. İlk öncə sizi salamlayıram. Birinci sevinmədim həqiqətən, çünki heç gözləmirdim mənə veto veriləcək deyə. Ki məktubu oxuyanda həqiqətən pis oldum. Hətta buradan getmək belə istədim. Hər şeyi göz alaraq ki, yox mən qalmıram, qala bilmirəm. Bu bəsdə yorulmuşam hər şeydən. Amma sonra Türklər demişkən vazgeçdim, həqiqətən qalası oldum. Bəs Namik necə sevindi buna? Dedim bəlkə səs verməyə peşman olarsınız. Qaldı ki, belə mən də qaytardı. Ona görə ki, veto da imtina alınıb biləcək 100% ilə burada pulsuz çıxacaq. Sadəcə pulsuz çıxmasın deyə. Həm də bu həftə toxunulmazdı, həm də səs vermək olmaz. Çünki veto haqqı var onda. Amma digər bir iştirakçı bugün ən çox səs çoxluğundan aranızdan ayrılacaq. Turayna, siz necəsiniz? Çox sağ olun, yaxşıyam, sizəsiniz. Təşəkkür edirəm. Salve, siz necəsiniz? Şükür Allah, sağ olun. Münasibətləriniz necədir? Əla. Əladır. Bəs biz niyə görmürük bunu? Niyə tez-tez dava edirsiniz? Hətta boşanmaq həddinə gəlib çatır. O söz doğru, prost ağzımızda işlətmişik. Əsəbdən. Əsəbdən. Əsəbdən insan boşanmaq istəyər? Yox, fikir bildirmək, yəni ki, əsəbdən biraz dildən sonra o söz, o da tez bir zamanda qarşısı alınır. Turayna gözəl xanımdır, ona görə yəqin qısqanırsan. Çox qısqanırım, həddindən artıq çox qısqanırım. Kimə qısqanırsınız fermada? Həyata, iştirakçılara. İştirakçılara və tez-tez qadağan edirsiniz ki, oğullar gəldisə oturma o yerdə. Düzdür, şərt qoymuşam, şərtlərimi qoymuşam, Turayna da Allah haqqı. Yerinə yetirir Turayna? Bəli. Turayna bezmirsiniz belə şərtlərdən, həyatınızı sıxmır belə. Sıxır, yəni onu da bildirirəm ki, yəni sən onu pis başa düşmə də. Biz ən azından bir yerdə çörək yedik, yəni onlar mənə pis gözünə baxmırlar, mən onlara qardaş gözünə baxıram. Hətta Renat əsəbləşdi, mən belə hissələdim. Yox, əsəbləşməm, yəni ailəvi söhbətlərdə biz... Yox, Vüsal fikrini bildirəndə siz tərs-tərs baxdınız. Qısqanıram deməyə, iştirakçılara yəni qısqanıram biraz. Yəni özü deyir ki, mən onlara qardaş gözünə baxmışam, məncə... Səbəb var, Vüsal, buna səbəb var qısqanmaq üçün iştirakçılara. Yox, xeyr, o daxildən gəlir, bir səbəb yoxdur. Səbəb yoxdur. Həm də, veto verildi, az öncə qeyd etdim. Bəs iştirakçılara qarşı münasibətiniz dəyişdi? Yox, hər şey normaldır. Qızlarla aranız necədir? Qızlarla yaxşı. Arxanızca danışan var sizcə? O qədər. O qədər. Amma buna rəğmə gəlir. Çünki, əlbəttə, hər şeyin üstündən gülüb keçirəm. Çünki firmada elə olmaq lazımdır. Amma ürəyinizdəki, ürəyinizdəkdə. Bilirsiniz də, xanımlar otaqda oturub sizin arxanızca danışanlar var. Bilirəm, hər şeydən məlumatım var. Xüsusilə də Namiklə bağlı. Bilirəm. Mən bugün adamların adını çəkməyəcəm. İstəsələr özləri danışa bilərlər. Mən bilirəm hamısını, həqiqətən. Gülüb keçirəm hər şeyin üstündən. Yaxşı ki, mənə dəyər verən insanların yanındayam. Həqiqətən, onlar mənə bəsdir. Qalanlarına ehtiyacım yoxdur. Renat idarəçiliyiniz son günlərini yaşayır. Son gündür demək olar ki. Öz idarəçiliyinizdən razı qaldınız? Özüm öz tərəfindən yox. Sadəcə bir şey var ki. Tamaşaçıya haqsızlıq eləmədiniz. Tamaşaçıya məncə haqsızlıq eləmədim. Görəm nəyə görədir, siz deyəcəksiniz kimsə az işlədi, kimsə çox işlədi. Amma lap kimisə işləməməkdir, o demək deyil ki, firmada iş getməm. Firmada iş gedəcək, amma bu o demək deyil ki, bütün işləri siz görməməsiniz. Bütün işləri mən görmürəm. Siz kifayət qədər, hətta həddindən artıq işləyirsiniz. Siz son vaxtlar özümdə deyirəm, həqiqətən yayda işlədiyim qədər mən işləmirəm, bunu özümdə hiss edir. Amma qış vaxtı olmaq, çətinlik olmağı, mən sizə əvvəlcədən də demişəm ki, özüm zəlim demişdim ki, mən nəsə eləyində özüm üçün eləmirəm, iştirakçı yoldaşlarım üçün həqiqətən çox şey edirəm. Ona görə hər şeyə can yandırıram. Adicə bir səhər-səhər mən gedib otağın peçini belə yandırmayanda özüm-özüm günahkar hiss edirəm ki, yəni niyə oldun, yoxdur. Amma siz bilirsiniz ki, yeni idarəçi artıq bunu edə bilməyəcək. Yeni idarəçinin şəxsən mən özüm gəlməsinə bərabər seçəcəyəm və idarəçiyə bir çox şərtlər qoyulacaq, qaydalar dəyişir. İdarəçi heç bir iş görməyəcək. Bu hələ qısa bir anons verilməsə, bunu növbəti günlərdə görəcəksiniz. Çox danışmayaq, keçək səs vermə qutusunda baş verən o kimin adını yazmışsınız görək, onu izləyək. Ona görə səs vermənin ikinci hissəsinə keçək.
Səs verməyin ikinci hissəsindəyik. Birazdan biz biləcəyik firma kim tərk edəcək, kim ən çox səsi toplayıb. Hal-hazırda mən birinci səs açmaq istəyirəm. Görək kimin səsidir. Vüsal. Yaşda səndən böyüyəm. Baba sən yox, mən olmalıyam. Getmək evdə məsləhət bilirəm. Vüsal, eminə səs vermişsiniz və qeyd edəmiz ki, firmada səndən böyüyəm. Baba sən yox, mən olmalıyam. Getməyə yaşlı. Ya, düz onu demişəm, yəni ki, yaşda da böyüyəm. Babaya baba deyənə qədər baba uca qocalıb, iş qabiliyyəti zəifləyib, onun yeri mən görmək istəyirəm. Düzdür, uca bacarım. Yumor hissi ilə yola salırsın. Əlbəttə ki, xətinə dəyməyəm. Həqiqətən də emin belə də görürük ki, işə az görür. Emin, nəsə demək istəyirsiniz? Bu şəxsi fikirdir, nə deyim. Bu babalıq eləsinlər biraz. Görək bacaracaq baba kimi bacarır eləmək yoxsa yox. Yox, nə baba bacarır. İnşallah bacarır. Renatın səsinə baxacaq. Burada ola-ola, burdan narazıçılıq eləyən insan həqiqətən burada yeri yoxdur. Renat, artıq siz də Namiq kimi nəminə səsləyirsiniz? Namiq düz qardaşım da canım ciyərimdir. Yəni, o fəlsəfə ilə getmirəm, onu deyim ki, mən səs verinə demişdim ki, burada ola, buradakı şeylərdən narazısansa, məncə burada sənə yer yoxdur. Həqiqətən mənə pis səsdir. Burada olanlarla kifayətləmək lazımdır. Çünki... Nankörlük edirsiniz? Nankörlük deməzdim, sadəcə mən inanıram ki, bir il burada olmağı, o həqiqətən artıq onun yerinə mən də olsaydım, bəlkə də mən iyi şeylər deyərdim, bəlkə də. Hər dəfə mütləq səs vermələrdə belə olur. Nərmin də çox səs toplayır və digər hansısa bir iştirakçıdır və paralel elə bir səs vermə yarışırlar. Adətən də Nərmin qalib çıxır, o səs vermədən qurtulur və səhv etmirəmsə səs vermələrdən birində emin də qeyd etmişdik. İnşallah bu dəfə o yarışmada qurtulmarsan, təxminən belə bir söz demişdiniz. Amma görək bu həftədə belə olacaq səs vermə. Kimin səsidir? Rəşadın səsidir. Bura alət problemlərin həlli məkanı deyil, qardaş. Firma, deyəsən, səhv gəlmişsən. Get problemini çöldə həll edəsən. Sənə yaxşı yox. Rəşad, siz Vüsala səs vermişsiniz. Və səhv vermirəmsə demişsiniz ki, bura ailə problemlərinin həlli yeri deyil. Buyurun, get məsələni çöldə həll edə. Belə xərcində qalmasın, mənim bu problemlərlə üzrə biraz həssaslığım var. Yəni ki, götürmürəm də ailənin bir... Qadının və yoldaşıyla davadalaşını xoşum gəlmirdi ictimaiyyət içində, uşaqlar içində. O baxımdan dedim ki, yəni ki, burada səs söhbətin yeri deyildi. Biz istəyiriz sakitçilik yarada. Yəni, sözlü söhbətimiz varsa, yəni ki, çöldə də bunu həll eləmək olar bu baxımdan yəni. Yəni ki, mənə pis başa düşməz. Sağ olun. Düzdür, yəni firmada ailə söhbəti ola bilməz. Profesyonel bir əsəb deməli. Hər şey həll edəmir də. İnşallah yaxşı olar. Gələcək də ailələ insanlar gələr, firmada iştirak edər. İnşallah. Amma siz yaxşı nümunə ola bilirsiniz tamaşaçı üçün? Çalışdım, yox, çalışıq nümunə olaq qırağa, tamaşaçıya, iştirakçılara. Onlar da görə örnək götürsün. İnşallah şeytan qəlbimizə girməz. Namiqin səsi. Həmişə seçimi yönəsən. Ənənəsinə sahib etdi bu həftədə Nərmin də hədəfində. Ənənəyə sahib qalaraq Nərmin üçün... Siz yoruldunuz, Nərmin yorulmadı, hə? Amma yorulmayacaq. Növbəti səs Turan ənədir. Artıq adət halına çevrilib sənə səs verməyim, sənə yaxşı yox. Turanə Mahirə səs verib. Niyə məhz Mahir? Mən bir dəfə də buna qorxalanmışam, yəni Mahirə buradan yola salana qədər bu fikrimdə qalacağım. Siz də Namiq kimi, sizin də bir ənənə halınız artıq alıb Mahirə səs vermək. Növbəti səsə baxaq, görək bu kimi səsdir. Mahirə səsdir. Məni göndərmək istəyirsən, amma ki, məndən qabaq gedəcəksən. Verirsiniz, Mahir sizə nə cavab verib, sizin o ənənənizə? Xeyr. Mahir, bək özünüz deyəsiniz. Siz deyəsiniz, daha yaxşı olar. Məncə siz deyək. Yəni, məni göndərmək istəyir, amma ki, məndən qabaq özü gedəcək. Zaman görsün. Səsimi verdim ona, inşallah gedənə kimi də səsim olacaq Turanəyə.
Necə o gəldiyi gündə məndən, necə deyim belə, rəqabət aparır, deyir ki, sən getməlisən fermada. Mən də deyirəm ki, yox, məndən qabaq sən gedəcəksən fermada. Prince babamız. Buyur, babacaq. Zaman göstərərlər, kim gedir, kim qalır. Həmidənin səsi. Getməyin məsləhətdir sənə oğullar. Səslər çox qarma qarışıqdır. Amma hələ ki, dərinə iki səs var artıq. Aha, artıq iki səs də Eminədir, həm də səsi Eminədir. Buyur, həm də. Mən Eminə nəyə görə səs vermişəm? Görürəm ki, son zamanlar həqiqətən sıxılır, getməyini istəyirəm. Elə bir ki, əvvəlki kimi abuhava yoxdur da burada. Ona görə də Emi bacarmır burada qalmağa. Məncə getsə yaxşı olar. Növbəti səs Nərminindir. Zaman həmin zaman deyil, həqiqətən də getsən yaxşılar. Nərmin Eminə səs verir. Buyur Nərmin, keçmiş iştirakçı, keçmiş iştirakçı səs verir. Bundan deyəsən, ikinci də üçüncü dəfə də Eminə səs verirəm. Getsən yaxşı olar deyirsən. Bəli, belə deyək də, bizim vaxtımın zamanəsi deyil həqiqətən. Mən hiss edirəm ki, Emin nələrsə cətmək istəyir. Amma, nə bilim, məncə əsəbləri pozmasa yaxşılar. Əli cibində nələrsə düzəltmək istəyir. İş görmədə. Kiməsə nümunə olmaq istəyir. Belə düşünürsünüz. Valla ona qarşıya bilmərəm, o necə deyim, idarəçi nöqtəliyindədir. O nəzər yetirməyədir. Emin sizə nəyi bu səs verir? Nəmsi deyilir, hər dəfə sizə səs verir deyə. Mən qıcır oluram, həm də bir ildən çoxdur da, yəni qız tanışır. Bir dəfə də olsa, yəni, necə deyim, mənəvi dəstək mən görməmişəm, həqiqətən. Mən istəyən kimi deyil, istəyir bir şeylər düzətsin, bir şeylər alındasın, amma axıra kimi getmir. Bəlkə siz nərin istəyirsiniz ki, firmada yalnız köyünə iştirakçı özünüz qalarsınız? Ay Allah, mən firmanı istəyirməmişəm, mən də vaxtımız tamı çıxacaq. Siz nə vaxtınız çıxmıyor? Belə deyək də, mən xaric eləmişdim uşaqlardan. Amma rəhbərlik təəssüf olsa ki, mənə vecə verdi, siz də bilirsiniz. Nə bilim, Emin hiss edirəm ki, getmək istəyir. O hava deyil firmada, o zaman deyil. Mən də elə deyirəm, getsən yaxşı olar. Emin, buyurun. Belə, yəni əli cibində deyəndə ki, insan hara gedirsə, birinci, sonra onunla qabaq gedir. Amma belə pis olsaydı, yəni iştirakçılar da hamısı pis kimi qələmə verəmdir. Biz sizi pis iştirakçı kimi qəbul edəmirik, biz sizi təmbəl iştirakçı kimi qəbul edirik. Mən deyirəm, bu olur da o. Yəni, yenə də deyirəm, bəlkə görünməyən tərəflər var. Heç elə deyir, haradasa görürəm ki, kimsə çox işləyir. Məsələn, istəyirəm mən. Gedir yanında dayam, söhbət edirsiniz. Ya, o da başın qarışdırır. Başın qarışdırırım ki, darıxmasın, vaxtı geçsin. Sizin yəndə istəyiniz məsləhətlər verirəm. Amma bu iş görmək demək deyil. Təhniyə, siz kimi səs vermişsiniz ona baxaq. Televin altına gənd qoy. Rəşada səs vermişsiniz, niyə? Axırıncı dəfə biz onunla dalaşmışdı, sözümüz şəb gəlinəmədi, yəni hərdən zarafatların həddini aşır. Demişdim də hətta ki, dilin altına qənd qoysun, yəni hərdən bilmir də nə danışır. Zarafata çevirir, onu mən də zarafata çevirəm, onu hərdən olur ki, məsələn, biz söhbət edirik, yəni dəxlisiz zarafatlar edirik. Bəlkə siz səbəb yaratmışsınız onun üçün? Onda hamı səbəb yaradıb, hamı ilə elədir. Buyur Rəşad. Mən elə gəlir, hamı ilə belə bir problemim yoxdur, birinci səfərli belə qarşılaşıram. Yələ bir yanımda oturmuşam. Yox, bizim qızlarımız əridir. Qızları əritmişəm, qismən olsa da. Bəs o zaman təhniyə qarşı niyə beləsiniz? Təhniyə qarşı, deyir ki, köz olmayan yerdə üstü çıxmaz, belə bir şeydir. O da olmayan yerdə üstü çıxmaz. Nə oldu var, hansı səbəb? O deyəndə ki, hamı Bu zarafat əvvəlcədən bir povud deyək də, belə şərait yaradıb, səbəb yaradıb. Şərait yaradmamışsın, sən mən gələndən biləsən. Bir zarafat edirsə, onun zarafatı mənim boğazımdan keçirsə, gələ mənimki də onunla boğazımdan keçməlidir. Bəs nə oldu bir dəfə sizin zarafatınızı qəbul edirsiniz? Bu ucu mən səsi verən o, yəqin o zarafatı qəbul edir. Sizcə bəs? Mən bilim onu, yalan deyirəm. Təhniyə o deyir, gözünüzdə işitdiniz ki, deyir həmcə bu zarafatlar olur. Xeyr, mən gələndən zarafat edirdim, sonra mən də ona qarşılıq zarafat edəndə məndən başda sərt danışmağa ki, məndən belə zarafat edəndə. Mən də əsəbləşdim ki, sən mənə demişdin ki, poğudu verirsənsə, mən də sən o poğudu verdimsə, sənin əsəbləşməyə heç bir yeri yoxdur. Ki, qaldı ki, zarafatın qədərinə çərçivəsini bilmədiyi üçün mən ona demişdim ki, yəni ki, belə bir zarafat edəmə, yəqin xətrinə dəyib, qəlbində xınq qalıb, ona görə də mənə səs verib, mən belə düşünürəm. Belədir,
çərçivə mən görmürəm, çünki çərçivədir. Mən onunla zarafat elədiyim, ondan betərindir məndən eləyib yani. Amma ki, mən dillənməmişəm, mən də zarafatı çevirmişəm. O əsəbləşdi ki, mən ondan belə zarafat elədim, şişdi, böyüdü söhbət. Ona görə yəni. Bundan sonra yəqin ki, Rəşad bu sərhəddi gözləyəcəksiniz. Ramilənin səsinə baxırıq. Ramilə də sizə səs verib. Rəşad, növbəti səs sizədir. İki səs Nərmində, iki səs Rəşadda və üç səs Emindədir. Buyur, Ramilə. Salamlayıram sizi. Mən istəyirəm bir dənə icazənizlə başlığa qayıdım. Hansı ki siz Həmidəyə sual verdiniz də ki, xanımlar sizin qeybətinizi qırır. Mən bir şey deyim. Deməli belə, biz otaqda... Aha, çox qısa deyəcəm, konkret, çünki Həmidə özü şahiddir söhbətə, həmçinin bu birisi digər xanımlar. Otaqda söhbət mövzu açılmışdı, nə bilim, kiməsə görə, kimdənsə keçməyə. Tata demişdi ki, mən belə şeyin əleyhinəyəm, nə mənada ki, zamanında mən də kiməsə görə, kimdənsə keçmişdim. Təbii ki, bu, Amid ilahi mövzusundaydı. Bu arada mən həmin məqam müdaxilə elədim ki, kim nə istəyir eləsin, insan mənim gözümdən düşmək üçün gərək mənə qarşı necə çaşsın ki, gözümdən düşsün. Elə oldu mövzu siz gəldi. Siz Həmidənin Namiqə qarşı olan qayğısından söhbət edirsiniz. Bu da gəldi söykəndi. Başqa bir Nərmin idi səhvlənməsə. Bu da gəldi söykəndi Həmidəyə ki, dedim ki, bax, yeri gələndə Həmidə Namiqin necə əziyyətini çəkir də, insan onu itirir. Çünki mən keçən səs vermədə görmüşüm Namiq ona necə də davranışı. Açıq deyəcəm, sındırmağını. İstəyir incisinlər, istəyir incisinlər, çünki təklidə özlərlə danışmışam. Bu məqam Həmidə gəldi, otağa daxil oldu, dedi ki, bezmədüzdə mənim qeybətimi qırmaqdan. Dedim, qeybət deyil, söhbət deyil, belə də ki, hansı sözü sənə deməmişəm. Yəni, özü oturub burada Həmidə təsdiq ilə deyə bilər. Hətta mən onda da qeyd edindim ki, mən söhbət Amid ilahi mövzusundan gəldi sənə söykəndi. Mən əksinə, sənin tərəfi tutdum ki, insan bu cür əziyyət çəkir oğlana görə, oğlan ona qiymət vermir. Siz cütlülər haqqında danışmanı sevirsiniz. Turanə və Vüsal haqqında da, yəni belə söhbətlər olub xanımlar arasında otaqda arxaları üçün qeybət kimi qəbul edirəm. İndi bir dəqiqə. İndi mən istəyirəm ki, bu qeybət dediyiniz məqam var. Buna bir dənə Vüsalə aydınlıq gətirsin. Açıq deyəcəm, Turanə. Açıq deyəcəm, hamımız burada yaşayan insanlar, bir-birimizi görüb əzbər tanıyan insanlarıq. Mən hətta qeyd edirəm ki, Namiq Həmidənin hələ sevdiyidir. Həmidə onun paltarını yuyur, yeməyini bişirir. Az qalır hamama gedəndə dişini də gedib Həmidə sürtə. Amma Vüsal sənin yoldaşındır, həyat yoldaşındır. Sən daha ona corab vermirsən, səhər durub qayğısına qalmırsan, insan çayını da özü süzüz bitir. Qoy indi Baturana xanım əyləşib, özü desin ki, Ramilə bir dənə sözü yalan deyir. Yəni, mən buna qeybət demirəm. Onun üçün mən bu qeybət mövzusunun tərəfdarı deyiləm ki, deyirlər ki, otaqda qeybət edirlər. Xeyr, bəlkə də burada elə insanam ki, hər kəsə sözümü deyirəm. Çox danışdıq, vaxtımız gedir. Hərdən ciddilik yaxşı şeydir. Arada biraz ciddi ol. Ramilə, Rəşada səs vermişsiniz və onu qeyri-ciddilikdə günahlandırırsınız da, belə başa düşdüm. Çünki hər dəfə söhbətlərimiz olur Rəşadla da, mənim bütün əsəblərimə, nervimə qədər işləyir. Çönürəm onunla dalaşım, müsibət çıxardım da, gözümün nələrsə kəsir deyə bir dənə replika zarafat atır, söhbət unudulur, gedir də. Bu da bunun taktikasıdır. Uca əsəblərimdə də insan, yəni ki, nervimi, əsəbimi cılovlaya bilmirəm. Yəni, otaqdan belə qovuldamağa hazıram o insanı. Ona görə səsimə deyirəm ki, çıxsın, getsin. Sonuncu səs. Ramilə Rəşada səs verir və sonuncu səs Eminindir. Əsəblərin pozulub, gedib müalicələtdirsin, daha yaxşı olar. Hal-hazırda Eminin 3 səsi var. 2 səs Rəşaddadır, 2 səs Nərmində, 1 səs Turanədə, 1 səs Mahirdə, 1 səs isə Vüsaldadır. Eminin səsi isə Turanədir. Buyurun, açıqlayın. Yəni, ona görə səs... Baxmayaraq ki, siz gedirsiniz, sizdə səs çoxluğu, sizdədir, üç səsdən. Belə, ona görə səsim Turana xanımadır ki, yəni, biraz əsəblər pozulub, biraz müalicə lazımdır. Təbii ki, Turana xanım getsə, Davidən Vüsal bəyə də göndərir, yəni, kömək olar da müalicələrində, yəni, bir-birlərinə biraz mehriban var. Siz məsələ verirsiniz, olaraq. Bəli. Amma ehtiyac yoxdur buna, düşünürəm ki, çünki firmaçılar bugün sizi çıxarmağı qərarlaşdırıblar. Buyurun, yaxınlaşın mənə. Belə açılı hamı üçün o gündən var. Həqiqətən də hər bir iştirakçı üçün fermanı tərk etmək günü var.
sizlə də buradan dayanıb, siz artıq ikinci dəfə tərk edirsiniz. Yox, burada məsələn, birinci dəfə də qismət olur ki, mənim dəfə Buyurun, sözünüzü deyə bilərsiniz iştirakçılara. Sözüm odur ki, yəni, gəldiyim gündə dediyim kimi, mehriban olun. Yəni, bir-birinizə hörmət edeyim ki, çölə çıxanda üz-üzə gələndə utanmıyorsun. Belə də ki, hamınızı çox istəyirəm, baba kimi. Baba, nəvələr babasına xəyanət elədi. Fermadan yola salırlar. Bu, Namiq. Komandanın adı nə qoyacaq? Ağa baba getdi. Bir də ağa babasız, ağa babasız. Ağa babasız. Məncə də, Emin, onlar doğru hədəf seçdilər. Siz burada boş bekar qalmışdınız, işləmirdiniz, arada odun doğrayırdınız. Pensiya vaxtında, Yecana xanım, deyirəm. Pensiya vaxtında istirahət edərsiniz mülkə həyatınızda, davam edərsiniz. Amma bilmək olmaz ve rəhbərliyin qərarı olacaq. Siz qalırsınız, yoxsa gedirsiniz, bunu da sabahlar biləcəyik. İnşallah. Buyurun, əyləşin. Çox sağ olun. Sizin yaxın dostlarınız, Renatın da sözü var, buyurun. Emin həmişə bir şey olanlar, ya otaqda nəsə yüngül var, bir söhbət olmaq, ya nəsə bir şey olanlar, həmişə bir sual verdi ki, bunu hara yazar? Nemli deməyim oldu ki, mən yadınızda olsa demişdim, Səbu gedəndən sonra, Ülkər gedəndən sonra demişdim ki, həqiqətən Namiqin, Eminin buradan getməyi, yəni oğlanlarımın açısından da zəkmişdim, mənə çox pis təsir edir. Bax, şimdi bunu hara yazar? Və mən xatırlayıram ki, Renat demişdi ki, bir dəfə, mən Emin gedəndən sonra neyinəyəcəm? Hətta onda gözü yaşlıydı Səbu'nun yola salanda. Mən də sizə demişdim ki, hazır olun, bugün hər kəs üçün var. İndi hazırsınız Renat, Emin'i yola salmağa. İndi yox, prosto, əgər həqiqətən veto, inşallah ki veto alır, almasa da yəni, ona elə bir gedəndə bir şey verəcəm ki, o çox xoşladığı bir şeydir. Yolda bəlkə oxuyaram. Sürpriz. Hər birinizə uğurlar arzulayıram. Növbəti həftənin səs verməsində də ümid edirəm ki, sizin narahat edəyən, görmək istəmədiyiniz iştirakçını doğru seçəcəksiniz. Gecəmiz xeyrə qalın.